Azərbaycanın ən yırtıcı nazirlərindən biri olmuş sabiq vergilər naziri Fazil Məmmədov 4 il bundan əvvəl vəzifəsindən uzaqlaşdırılsa da onun topladığı varidatın səsi hələ də uzaq-uzaq ölkələrdən gəlməkdədir. Müstəqil jurnalist Cavanşir Əsənli Fazil Məmmədovun kürəkəni Əbdüləliyevin adına İngiltərədə yeni mülklərin alındığına dair məlumat paylaşıb. Keçmiş vergilər naziri Fazil Məmmədovun kürəkəni Əbdüləliyev az qala Londonun yarısını alıb. Bu ilin əvvəllərində o Londonda dəyəri milyonlarla funt sterling olan daha 4 bahalı əmlak müqaviləsi bağlayıb. Müqavilələr Britaniya paytaxtının işgüzar səmtlərindən olan Windmill Street-dəki 37, 38, 39 və 40 saylı binalar əhatə edir. Əbdüləliyev hələ ötən ilin iyulunda Nottingham şəhərinin mərkəzində də dəyəri 1,5 milyon funt sterling, təxminən 3,3 milyon manat olan binanı da satın almışdı. Ötən ilin sentyabrında isə o Britaniya paytaxtının Ladbroke Grove 131 və Ladbroke Crescent 25A ünvanlarında 1 milyon funt sterling dəyərindən 2 binanı da satın almışdı. Bu məlumata əlavə olaraq onu da qeyd edək ki, Əbdüləliyevin atası Namiq Əliyev vergilər nazirinin mavini olub. Maraqlıdır, Azərbaycan dövlətinin Qarabağı dirçəltmək üçün böyük vəsaitlərə ehtiyacı olduğu bir vaxtda Əbdüləliyevin Londonda əmlaka milyonlar yatırmasının hesabı sabiq nazir Fazil Məmmədovdan və onun nazir mavini qudasından soruşulacaqmı? Hüquq mühafizə orqanları uzun illər vergi adı ilə sahibkarları talayan bir sistemin başında durmuş bu şəxsləri məsuliyyətə cəlb edəcəyimi maraqlı sualdır. Cavabını zaman göstərəcək.